Bakı Expo Mərkəzində 18-ci Xəzər Beynəlxalq Nəqliyyat, Tranzit və Logistika, Trans-Kəspiyan 2019 və 9-cu Xəzər Beynəlxalq Yol İnfrastrukturu və İctimai Nəqliyyat, Road and Traffic 2019 sərgiləri başlayıb. Bu il sərgidə 10 ölkədən 75 şirkət təmsil olunur. 3 gün davam edəcək sərginin ilk günü barədə daha ətraflı əməkdaşımız Vüsal Qaracanın reportajında. Sərginin əsas məqsədi dəmir yol nəqliyyat logistik xidmətləri və kommersiya nəqliyyatı sayəsində əsas dövlət strukturları ilə kommersiya təşkilatlarını eyni məkana toplamaqdır. Bu isə dövlət qurumları, yerli və xarici şirkətlər arasında yeni əlaqələrin qurulmasına imkan verəcək. Təbii ki, sərgidə Azərbaycanın logistika mərkəzlərinin fəaliyyəti də böyük maraqla qarşılandı. Çünki məhz Azərbaycan logistika baxımından çox mühüm strateji əhəmiyyətli mövqədə yerləşir və ölkə başçısının tapşırığına uyğun olaraq logistika sahəsində böyük layihələr reallaşdırılır və təbii ki, xarici ölkələr də məhz Azərbaycanın logistik layihələrinə çox böyük diqqət ayırıblar. Çünki bu sahədə əməkdaşlıq həm Azərbaycan üçün, həm də həmin xarici şirkətlər üçün böyük gəlir mənbəyi deməkdir. Burada yerli şirkətlərlə yanaşı, eyni zamanda da digər xarici şirkətlər də fəaliyyət göstərir. Qarşılıqlı əməkdaşlıqlar, qarşılıqlı müqavilələr və qarşılıqlı maraqlar burada yəni təmsil olunur hər tərəfdən. Biz də öz növbəmizdə mövcud olan xidmətlərimiz haqqında yəni xarici şirkətlərə də məlumatlar veririk və onlar üçün də çox maraqlı olur bizim xidmətlər. Müxtəlif dövlətlərdən yəni maraq göstərənlər çoxdur.